Onlara əsasən ilə Araq Artunyan bildirib ki, mən öz cəzamı çəkdikdən sonra Azərbaycan vətəndaşlığını qəbul edib Bakıda yaşayacağım və hətta 3 qızımı və həyat yoldaşımı da Bakıya gətirmək istəyirəm. Əgər doğrudan da Araq Artunyanın bu dedikləri öz həllini taparsa, sübut olunarsa və yaxud da ona az müddətli bir cəza verilərsə, Azərbaycan onu vətəndaşı kimi qəbul edə bilərmi, yoxsa terrorçunu vətəndaş kimi qəbul etmək istəməz? Hansı halda? Cinayətkarın özünü heç bir halda mən elə hesab etmirəm ki, bu bağışlansın və yaxud da ki, ona hər hansısa bir az cəza təyin olsun. Çünki konkret olaraq insanların ölümündə və müharibə cinayətlərinin işlənməsində bu insanın konkret müstəsna fəaliyyəti var. Yəni bu danılmazdır. İkinci bir tərəfdən Azərbaycan demokratik ölkədir və bizim qanunvericiliyimizə əsasən hər hansısa bir cinayətkara görə onun yaxınları və yaxud qohumu kimisə məsuliyyətə cəlb edilə bilməz. Məhz bütün çərçivədə biz beynəlxalq hüquqa və eyni zamanda Azərbaycanın konkret olaraq qanunlarına uyğunla olaraq bu prosesin aparıldığını deyə bilərik və tək o yox, digər hansı ki mülki insanlar var, əsilli Qarabağda yaşayan Azərbaycan vətəndaşları, onlarınla bağlı heç bir problem yoxdur. Bunu dəfələrlə də məsələ devlətin ən yüksək səviyyələrdə də bundan bağlı çıxışlar olub, yəni bildirişlər olub. Sadəcə olaraq Ermənistan tərəfi belə manipulyasiya xarakterli addımlar atmaqla beynəlxalq diqqəti cəlb etmək və Azərbaycanı hər hansısa bir formada aqressiv tərəf kimi göstərmək və eyni zamanda bir çox məsələdə özlərinə uyğun şəkildə Azərbaycanı daha da bu məsələdə geri salmağa çalışırlar. Ancaq bu baş verməyəcək.